Əmək fəaliyyəti ilə məşğul olan hər bir şəxsin istirahət, əmək qabiliyyətinin bərpası, sağlamlığın mühafizəsi və möhkəmləndirilməsi üçün məzuniyyət hüququ var. Bu məzuniyyət hər il müvafiq iş ili üçün verilir. Minimum 21 təqvim gününə əsasən müəyyən olunur. Eləcə də ayrı-ayrı kateqoriya şəxslər var ki, onlarda əmək məzuniyyətinin müxtəlif təqvim günləri əsasən müəyyən edilir. Əmək stajına görə əlavə məzuniyyətə gəldikdə isə 5 ildən 10 ilədək əmək stajı olan şəxslərə 2 təqvim günü, 10 ildən 15 ilədək əmək stajı olanlara 4 təqvim günü, 15 ildən çox əmək stajı olan şəxslərə isə 6 təqvim günündən ibarət əlavə məzuniyyət hüququ verilir. İşçilərin əmək məzuniyyətinə çıxdığı zaman onların əmək haqqının hesablanması Azərbaycan Respublikası Əmək Məcəlləsinin 140-cı maddəsi ilə tənzimlənir. Əlbəttə ki, hər bir işçi qanunvericilikdə nəzərdə tutulmuş şəkildə məzuniyyət hüququndan istifadə edə bilər. Bu zaman ona müəyyən ödəniş verilir. İşçilərin bir çoxu məzuniyyət üçün ödənilən məbləğin hesablanma qaydasını bilsə də, məlumatsız olanlar da az deyil. Məzuniyyət haqqının necə hesablandığını bilirsiniz? Xeyr. Buxalteriya mühasibatı işini bilmirəm, amma biləm ki, necə hesablanır da bəli. 6 ay ərzində ola bilər ki, əmək haqqında dəyişikliklər olsun. Bu dəyişikliklər artımdırsa və yaxud da azalmadırsa, həmin azalma toplanış nisbətində həmin ayların cəminə bölünür. Əmək haqqımız nə qədər, ümumi hesabı hesablayır, obskunu haçan çıxır obskuya, həmin o şeyləri bir-birinə vurub hesablayırlar. Məvniyyəti 10 gündürsə, gündəli maaşı 15 gündürsə, 15 manatsa 15 fırlığına 150 manat belə də. Müvafiq iş ilində bu hüquqdan istənilən səbəbdən istifadə edilmədikdə şəxsə həmin iş ili üçün istifadə edilməmiş məzuniyyətə görə müəyyən olunmuş qaydada və məbləğdə kompensasiya ödənilir. Məzuniyyət pulunun hesablanmasına gəlincə isə İşçinin məzuniyyətinin hesablanması onun 12 ay işlədiyi aldığı əmək haqqının cəminin 30.4-ə bölünməklə gündəlik xərci alınır və o məzuniyyət günlərinə vurulur. Əmək məcəlləsinə əsasən işçi əgər 6 aydan çox işləyibsə, ona artıq əmək məzuniyyətinə, ödənişli əmək məzuniyyətinə göndərmək olar. Əmək məzuniyyəti həm işçinin ərizəsi, həm də işə götürənin razılığı ilə birlikdə və ya hissələrə bölünərək verilə bilər. Məzuniyyət üçün hesablanmış orta əmək haqqı qanunvericilikdə nəzərdə tutulmuş qaydada əmsallaşdırılıb ödənilir. Aysel Məmmədli, Mintağıyev, Çinarə Vaqif, Telesəhər.